Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə bugün Bakı və Abşeron yarımadasında toz dumanı müşahidə olunur. Qeyd edək ki, belə tozlu havanın 2 gün ərzində davam edəcəyi gözlənilir. Avtomatik stansiyalardan saat 16-ya daxil olan məlumatlara əsasən Bakı şəhərində havada dispers toz hissəciklərinin konsentrasiyası sanitar normadan 5,1 dəfə yüksək qeydə alınıb. Peyk görüntülərinə əsasən havada müşahidə olunan toz hissəcikləri transsərhəd xarakter daşıyır.